Hər vaxtınız xeyir olsun, dəyərli izləyicilərimiz. Həftə içi 5 gün ərzində canlı ünsiyyət qururuq sizinlə. Sağlam yaşamaqdasınız, xoş gəldiniz proqramımıza. Bugün yenə də sizinlə mənəm aparıcınız Xədicə Sananqızı. Bugün də maraqlı bir mövzu ətrafında danışacaq. Çox dəyərli qonağım olacaq, Aslan'ı dəvət eləyəcəm. Odur ki, diqqətiniz bizdə olsun. Bu arada unutmayın ki, proqramımız canlı yayımlanır. Bizimlə əlaqə saxlaya bilərsiniz. Əlaqə nömrəmiz 404-1179-dur. Sağlıqla bağlı sizi narahat edən hər hansı bir məsələ varsa, bu arada mənə Instagram səhifəmə direktə yaza bilərsiniz. Ümumiyyətlə, təşəkkürümü bildirirəm. Diqqətlə izlədiyiniz üçün, proqramdan sonra mənə yazılan təşəkkürləriniz üçün və ümumiyyətlə fikirləriniz, rəyləriniz üçün. Hətta bəzən bizə məsləhətlər də belə verirsiniz, bunları da dəyərləndiririk. Və son dönəmlərdə ginekoloji məsələlər gündəmdə olduğu üçün ən çox bizə ünvanlanan məsələlər, suallar da bu ətrafda olduğu üçün bugün də düşündük ki, dəyərli qadınlarımız öz problemlərimizi yenidən bərabər çözəcək. Odur ki, ginekoloji problemləriniz olacaqsa, bugün bizimlə ünsiyyət qura bilərsiniz və suallarınızı da bizə ünvanlaya bilərsiniz. Biz bugün nələrdən danışacaq və proqramımızın qonağı kim olacaq? Gəlin öncəliklə anonslarımızı izləyək, daha sonra isə söhbətimizi davam etdirəcəyik. Buyurun. Sağlam yaşamağın bu dəfəki qonağı Baku Medical Plaza-dan dəvətli cərrah, mama ginekoloq Təravət Məmmədov olacaq. Fəsadlaşmış mamalı qan anamnezi nədir? Bu haqda geniş mövzumuz olacaq. Həftə içi 5 gün ictimai kanalda biz sizinləyik. Belə dəyərli izləyicilərimiz, anonslarımızı bərabər izlədik. Fəsadlaşmış mamalıq anamnezi nədir? Biz bu haqda bugün ilk dəfə olaraq danışacağıq. Və eyni zamanda bir saat boyunca digər mövzulara da toxuna biləcək. Əlbəttə ki, sizi narahat edən hər hansı digər yanaşı məsələlər varsa və əgər xatırlasaq, 2018-ci ilə proqramlarımızda sırf ginekoloq olaraq iştirak edən həkimlərimiz, istər xanım, istər bəy həkimlərimiz olsun, daha çox süni mayallanma üzərində söhbətlərimizi qururduq, daha çox sonsuzluq haqqında danışırdıq. Çox təəssüf ki, bugün də bu məsələ aktualdır, gündəmdən düşmür. Amma bildiyiniz kimi, tibb yerində də addımlanmır. Günü-gündən yeni ixtiralar çıxır və yeni müalicə üsulları var ki, artıq sonsuzluğa son deyə bilirik. Və illərin həsrəti ilə, əgər övlad həsrəti ilə yaşayan ailələr varsa, biz onları da sevindirə bilirik. Biz dedikdə, yəni ümumi genel olaraq fikrimi söylürəm, həqiqətən də ölkəmizdə dəyərli, çox peşəkar, savadlı həkimlərimiz var. Hətta bariz nümunə olaraq yadınızda desəm, Aksanalar Rəsulovanı da dəvət etmişdik. Bilirsiniz ki, 12 il sonsuzluqdan sonra nəhayət göz istəyinə qovuşdu. Allah bütün övlad həsrəti ilə yaşayan insanlarımıza bu sevinci yaşamağını arzulayıram inşallah siz ürəkdən. Və bugün də Təravət Məmmədova bizimlə olacaq. Təravət xanım nə zaman ki, proqramımızın qonağı olur, hər zaman böyük bir ajataja səbəb olur. Bu, ona gətirib çıxardır ki, düşünürəm ki, həqiqətən öz sahəsinin peşəkarıdır və çox dəyərli və çox özəl həkimlərimizdən biridir. Hər zaman dəyərli məsləhətləri ilə bizi sevindirir, hər zaman istənilən mövzu ətrafında bütün geniş suallarımızı cavablandırır və bugün də belə olacaq. Çox sevirəm özünü və eyni zamanda bəlkə də nadir həkimlərimizdəndir ki, proqramımızda qonaq qismində olarkən telefonlarımız susmur. Bugün də yenidən sizlərdən zənglər gözləyəcəm. 404-1179 əlaqə nömrəmiz və Baku Medical Plaza-nın dəyərli həkim, cərrah, ginekoloq Təravət Məmmədova bugün bizimlədir. Gəlin Təravət xanım, xoş gəldiniz. Necəsiniz? Necəsiniz? Mən də yaxşıyam. Buyurun, zəhmət olmasa, əyləşin, yerinizi rahatlayın. Və anonslara biraz öncə bərabər baxdıq. Bugün fəsadlaşmış mamalıq anamnezi haqqında danışacaq. İlk dəfədə deyəsən bu mövzuya toxunduq, eləmi? Bəli, sizinlə bu ilk dəfədir. Aha, bir açıqlayaq, nə deməkdir bu? Fəsadlaşmış mamalıq anamnezi nədir? Çözsək, üç başlayın xəstəyən bir qədər səsini. Aha, keçmiş olsun. Nətdaram. Üç sözdən ibarət olmuş bu termin fəsadlaşmış, yəni fəsadı yaşamış, bir problem yaşamış. Mamalıq, yəni qadının reproduktiv, yəni menstrual sikla başladığı günündən qadına reproduktiv dövr başlayır və balalama dövründə, mamalıq dövrü o dövrdür, balalama dövründə olan bir problem yaşamış bir qadının anamnezi. Anamnez nədir? Sorğu-sual toplantısı, sorğu-sual toplantısı. Və qadın, bir də görürsün ki, heç sonsuzluğa, sonsuzluq problemi olmayan bir qadının, amma ana olma qabiliyyəti olmadığı zaman, sonsuzluq problemi olmayan bir qadının
Ana olma qabiliyyəti olmadığı zaman burada fəsadlaşır humanlıq anamnezindən danışılır. Aha. Yəni, bunun əlbəttə ki, demək, hamilə olur, amma qucağına sağlam uşaq ala bilməyən bir qadından gedir söhbət. Hansı problemləri olur ki, bu qadın fəsadlaşmış mamalıq anamnezini yaşayır, fəsadlaşmış mamalıq dövrünü yaşayır. Səbəbi bəlli olmayan sonsuzluq silsiləsinə aid etmək olarmı bunu? Yox, sonsuzluq fəsadlaşmış mamalıq anamnezinə aid deyil. Aid sonsuzluq ginekoloji bir problemdir. Hı-hı. Yəni, orada birincili, ikincili sonsuzluq. Yəni, burada tamamilə başqa terminlərdir. Bunu hərdən, bəzən onu oxşadı, bənzədi və yaxud da səhv sala bilirik. Amma yox, orada artıq sırf heç hamilə olmayan qadından gedir söhbət. Amma bizim mövzumuzda hamilə ola bilir, amma hamiləliyi davam etdirib sağlam bölə sahib çıxa bilməyən qadınlardan gedir söhbət. Nə, nələr baş verir? Buna səbəblər nədir? Əlbəttə ki, burada səbəblər çoxdur. Gəlin, bunları aydınlaşdıraq bir-bir. O zaman başlayaq. Ən çox özür istəyirəm. Deməli, bunların birincisi hamilə düşüklər. Deməli, əgər hamiləliyi başa çatdıra bilmirsən, yarı yolda qoyursan, bu nədir? Deməli, itirdi, ya inkişafdan qaldı, ya düşdü. Düşüklər iki qrupa ayrılır. Sporiyazik və təkrari. Sporiyazik nə deməkdir? Yəni, hamilə qadının anamnezində, həyatında hamilə qalıb bir dəfə, amma hansı ilkin trimestrində, ikinci trimestrində hamilə inkişafdan qaldı və ya spontan düşüklə nəticələndi. Amma ikinci, üçüncü və dördüncü hamiləlikləri normal sağlam hamiləliklə başa çatdırır və ana ola bilir. Bu, yəni ilk bir dənə anamnezində bir dəfə inkişafdan qalmış bir hamiləliyi varsa, bundan sporiyazik düşük sayılacaq. Ancaq təkrari adəti almış artıq, davamlı olaraq inkişafdan qalmalar düşüklərlə üzülən bir qadında əlbəttə ki, bu olacaq adəti düşüklər, yəni təkrarlanan düşüklər. Bunlara səbəblər nədir? Birinci olaraq ən çox indiki mamalıq ginekologiyanın aktual, müasir mamalıq ginekologiyanın aktual problemlərindən biri antifosfolipid sindromdur. Antifosfolipid sindrom nə deməkdir? Bu, autoimmun xəstəliyidir. Autoimmun xəstəliyidir, yəni hüceyrə, hüceyrə daxili element olan fosfolipidə qarşı hüceyrələrimizin anticisim sintez eləməsidir. Anticisim sintez etdiyində bəzi qadınlar da tibbi xalq dilində, yəni xalq dilində ona deyirlər laxtalanma. Yəqin ki, onlar rastlaşmışsınız, deyirlər ki, mənim laxtalanmam vardı. Yəni hamiləliyimi başa çatdıra bilmədim, inkişafdan qaldı, düşük verdi. Yəni bir dəmirə dölyanı suyum açıldı və məndən hamiləliyi itirdim. 6 ayında, 7 ayında, 1-ci həftələrində burada nə əmələ gəlir? Laxtalanma sistemində aktivləşmə sürətlənir və damar sistemimizdə tıxaclanmalar, tromblar əmələ gəlir. Yəni, plasentada tromblar əmələ gəlir və o da qan dövranı pozduğuna görə inkişafın bətin daxili, dölün bətin daxili inkişafdan qalması, onun hətta inkişafdan qalar çəkiləngiməsi, ölməsi, antinatal ölüm verə bilir, vaxtında nəvəl ciftin soyulmasına gətirə bilir və ya da gestozlara gətirə bilir. Bunu izlədiyi zaman qarşına almaq mümkün deyilmi heç? Mümkündür. Aha. Çünki indiki zamanda antifosfolipid sindrom uşaq əldə etmə, ana olma üçün kəskin əngəl deyil. Artıq onu çözmüşük. Əlhəmdülə ki, Allah artıq onun bir müalicəsi var, onun vaxtında diaqnozu qoya bilirik. Bunun üçün nə etməliyik? Bunun üçün qadın antifosfolipid markerlərini verməlidir. Onun təhlili olunmalıdır. Əgər bu təhlilində biz onu təsdiq ediriksə, həqiqətən də burada fosfolipid sindromda yüksək rəqəmlər var, birincili və ikinci fosfolipid sindromlar var ki, bu müayinə təhlilində biz onu aşkarlayırıqsa, həmin qadın kortikosteroidlər alır kiçik dozlarda, ona uzun müddətli təyin edir həmin qadınlara. Həmin kortikosteroidləri qəbul edərək və hamilik sürəcədə, bütün hamilik boyunca da onu alır və sonra hamilikdən sonra da 2 həftə sürəcə onu alırıq, təyin edirik və sonra kiçik dozlara keçərək zaman-zaman onu azalda bilirik. Əgər hamilə olmayan qadın bunu bilir və əvvəlindən həkim dinamikasını müşahidəsində olursa, həmin o fəsadla uğraşmayacaq, üzləşməyəcək. Əgər hamilə olarkən bunu müşahidə ediriksə, onun əlamətləri bizim əsas zəif o yerimiz ondandır ki, onun əlamətləri bəzən olmur. Çünki hər xəstəliyin göz ki, biz ilkin o intubasiyon dövrü olur, əlamətləri olur. Bəzən onun əlamətləri olmadan
inkişaf edir. Bəzən əlamətləri olur. Hı-hı. Əlamətləri olan zaman onun bud baldır nahiyələrində həmin qadınlarda varikoz o genəlmələrə rast gəlirik. Hətta qadın bəzən gəldi ki, doktor, məndə heç olmayan zaman artıq bud baldır nahiyələrində mən venalarımı hiss edirəm, kapillərlərin artıqlığını hiss edirəm. O zaman o qadın çəkisindən asılı ola bilərmi, yoxsa heç çəkin əlaqəsi yoxdur? Yox, onun çəkin əlaqəsi yoxdur. Mən onu uyğunlaşdırmazdım. Ya deməzdim ki, sırf çəkili qadınlarda olur bu. O başqa, orada artıq o damar divar keçiciliyinin zəifliyi olan qadınlarda çəki baxımına uyğun olaraq yük düşür aşağı damar aşağı ətraflarının venoz damarların divarlarına və bizdə və o başqa. Amma fosfolipid sindromla əlaqəli damar genişlənməsi olduqda biz dərhal onun kolagramanı yoxlayırıq, koqloqrama yoxlanılmalıdır, fosfolipid sindromla markerləri yoxlanılmalıdır və orada onun kəskinləşməsinin periodik izlənməsi nədən asılı? Trombositlərə miqdarının qanda azalması və laxtalanmanın sürətlənməsi. Bu olduğu zaman orada artıq fosfolipid sindromun kəskinləşməsindən söhbət gedir və əlbəttə ki, qadın mütləq olaraq mütəmadi deyilən adekvat müalicəni alaraq bundan yəni qurtula bilir. Bakı Medical Plaza-da çalışan dəyərli həkim, ginekoloq, cərrah Tərəvət Məmmədova bugün bizimlə bərabərdir. Fəsadlaşmış mamalıq anamnezi ətrafında danışırıq. Bu mövzu sizin üçün də maraqlıdırsa, bizə zəng eləyə bilərsiniz. 404-1179 əlaqə nömrəmiz. Bizim bir sürətimiz var. Gəlin onu bərabər izləyək. Daha sonra isə söhbətimizi davam etdirəcəyik. Buyurun. Dəyərli izləyicilərimiz, qısa sujetdən sonra biz yenidən qayıtdıq söhbətimizə. Tərəvət xanım elə bu görüntüləri üzərində şərh edirdi. Sağ-salamat artıq ana öz körpəsini. Elə sizin ekip bizim klinikaya gəldiyi zaman, müsafirim olduğu zaman əməliyyata girirdim. Həmin pasiyentim, əməliyyata aldığım pasiyentim məhz fəsadlaşmış mamalıq anamnezini yaşamış bir hamiləm idi ki, Cəmalə 6 hamiləliyi, 6-cı hamiləliyi və 2-ci övladı, 1-ci övladını salamatlıqla hamiləliyini başa çatdırıb daha sonra 6 bəli, ondan sonra 4 hamiləliyi inkişafdan qalmışdı bu qızın. O mən yanıma gələndə boş qarı ilə gəlmişdi, hələ ki hamilə deyildi, planlı şəkildə gəlmişdi. Doktor artıq mən 4 hamiləliyimi itirmişəm. 12-13 həftəyə maksimum çatır, sonra inkişafdan qalır. Və onu antifosfolipid sindromu idi Cəmalədə. Bax həmin qızda həmin diaqnozdan idi. Və o diaqnozu uyğun adekvat müalicəsini hamilikdən öncə aldı, hamilik sürəci də aldı və gördüyümüz kimi salamatlıqla balamıza qovuşduq və nəticəmizdə ikinci evladına sahib oldu Cəmalə. İkinci olaraq fəsadlaşmamalıq anamnezinin səbəblərindən ismika-servikal çatmamazlıqdır. Ismika-servikal çatmamazlıq nədir? Uşaqlıq cismi və onun boyun hissəsi, həmin boyun hissə adlanır servikal kanal. Servikal kanalın iki dəliyi var, xarici dəlik, daxili dəlik. Daxili dəlik sırf həmişə qapalı olmalı, qapalı olmalı, təkrar doğan qadınlarda xarici dəlik açıq ola bilir, amma daxili dəlik sırf hermetik bağlı olur ki, orada o proses 9 ay içərisində, o cisim içərisində qapalı mühitdə balamız, yəni körpə 4 inkişaf edib böyüyür. Əgər bu boyun, bu kanal qısa olduğu zaman ona deyilir servikal çatmamazlıq, servikal kanalın yetməzliyi. Bunun səbəbləri çoxdur. Var anatomik, yəni qadın anadan gəlmə artıq bu kanalın qısalığı ilə dünyaya gəlmiş. Birinci hamiləyidir
və dinamikədə müşahidədə baxırıq ki, yeri gəlmişkən hamilə olmazdan əvvəl ki, hamiləliyə artıq hazırlaşmaq istəyir və yaxud da ki, anılmağa hazırlaşmaq istəyir. Müayinə zamanı bunu görmək mümkün deyilmi? Mümkündür. Aha. Mümkündür. Yəni əvvəlcədən bunu müdaxilə etmək olar deyil? Bəli, bəli. Onu sadəcə ginekoloji masada belə onu hər bir ginekoloq ona baxıb deyə bilər ki, servikal kanalın silindik şəkillidir, konusa bənzərdir, qısadır, ikilidir. Bəzən olur axı qüsurlu uşaqlıqlarla rast gələrək, qüsurlu uşaqlıq boynu ilə, vagina ilə rastlaşırıq. Dünən bir pasiyentim vardı, ailə qurmamış bir qadın ana gətirmişdi bir problemləri ilə. Çox maraqlı bir şeylə rastlaşıq ultrasəs müayinəsində. Həm iki cisimli uşaqlığı var, iki cisimli uşaqlığı var, dörd böyrəyi var. İkisi də şok oldu ki, doktor, mən özümdən məlumatsız bir haldaymışam indiyənə kimi. Hər iki böyrək, dörd böyrək, hər iki tərəfdə iki böyrək, iki sidik axarı və iki uşaqlığı ilə ana da, özü də, amma nə gözəl ki, çoxumuzun məlumatı var, bilir ki, artıq bunun bu problemi var. Bu var, problem deməzdim, amma ən azından quruluşu bu. Evladı oldu mu xanımın? Ailə qurmamış bir qız. Subay bir qadın, subay bir gənc qız mənim yanımda müayinə dünən gəldiyi zaman biz buna rastlaşdıq. Ən azı aşkarladı, özü haqqında məlumatı olaraq getdi. Doğru mu? Mütləq ki, müayinəyə gəlmək lazım. İsmikə servikal çatmamazlığa qayıdacağım, Xəcə xanım. Çünki o çox-çox rast gəldiyim bir düşüklərə səbəb olan bir diaqnozumuzdur ki, İsmikə servikal çatmamazlıq bayaq dediyim kimi normadan kiçik olması, servikal kanalın çatmamazlığı bu demək. Yəni, onun çatmamazlığın səbəbləri nə? Dediyim kimi, anadan gəlmə ola bilir, yəni artıq yaradılmış halında kanalın qısalıqla. Uşaqlıq boyunun deməli bir qısalmasından söhbət gedir və bir daralması nə deməkdir o zaman? Darlığı. Darlığı ona tibbi literaturda ona deyilir uşaqlıq boyunu stenozu və stenozis. Servikal stenozis gedir adı, termini. O ən, amma onun bizim mövzumuza aidiyyəsi olmasın, sadəcə məlumatı olsun qadınlarımızın. Onun deməli, adətən kanizasiya, uşaqlıq boyunu kanizasiyasında, travmasında baş verir və onun uşaqlıq boynunun stenozu olur və menstrual sikl zamanı uşaqlıq cisminə gematometra, qan toplantısının yığılması və çox kəskin ağrıların olması ilə baş verir, ağrıların olması ilə bir üzə verir. O, qadın gözü müraciət edir, doktor, mənim menstrual siklımın günüdür, amma mən yəni, heç bir şey gəlmir xaricə. Amma o qədər ağrılarım var ki, mən hər dəfə təcili tibbi yardımı çağırmalı oluram. Hər dəfə yüksək kəskin ağrı kəsicilərdən istifadə eləmiş oluram. Və onu müayinə etdiyimiz zaman görür ki, burada stenoz var və ona görə menstrual siklın olan o qan ifrazatı xaricə yox. Daxili və hətta uşaqlıq borularından qarın boşluğuna axdığını aşkar etmək yolu, stenozu bu. Amma ismika servikal çatmamazlıqda, yəni kanalın qısalığı, bu ən çox olur çox sayılı küritajlar, doğuşlar zamanı olan instrumental müdaxilə, maşa ilə uşağın xaric olunması, vakumla xaric olunması, cırıqların olması və onun tikilməsi və yaxud da ki, normal bərpa edilməməsi və yaxud da ola bilər ki, tikişlərin normal sağalmaması, zamanında sağalmayıb, tikişlərin baxımdan əvvəl atması ilə o kanalın qısa qalması, servikal kanal çatmamazlıqla nəticələnən bir problemdir ki, onlar nə edəcək, hansı bir həftəsində, 22 həftəsində, 23 həftəsində, 28 həftəsində düşük vaxtından qabaq doğuşla nəticələnir ki, bunun da əlbəttə ki, əgər bir qadın yaxınlaşır ki, doktor, məndə bir neçə hamiləyim olub, amma ki, artıq 5 ayın, 6 ayına çatanda məndə spontan birdən durduğum yerdə heç bir problem olmadan və adətən iki cür rastlaşmışam onlarla. Ya doğum fəaliyyəti olub, döliyənin mayının axmaması ilə rastlaşırıq və yaxud da ki, döliyənin mayı axıb, doğum fəaliyyəti yoxdur. Ən çox olur, döliyənin mayı axmayıb, doğum fəaliyyəti yaranaraq düşüklər. Ən çox elə rastlanır. Və qadın yaxınlaşını baxaraq, həqiqətən burada demək, problemimiz buydu. Növbəti hamilə gedir, nə edəcəyik? Bununla mübarizə aparacaq. Necə? İsmikə servikal çatmamazlığı olan qadınlara mütləq ki, servikal kanala sirklaş olunur. Sirklaş, yəni tikişin atılması. Bu, iki əməliyyat ya McDonald və yaxud da ki, ikinci əməliyyatımız var ki, TP şəkildə tikişdir. O qoyulur və yaxud da pistaylərdən istifadə olunur ki, uşaqlar boyunca pistaylərdir ki, kalpaklarıdır, pisarələrdir ki, onlar plastik şəkilli alətlərdir ki, balacı cisimciklərdir ki, onlar uşaqlıq boyuna fiksə olunur və yataq rejimində, qoruyucu rejimdə olaraq qadınlar hamiləliyini başa çatdıra bilirlər. Şəhlə xanım telefon xəttindədir. Hər vaxtınız xeyir olsun, xoş gəldiniz proqramımıza.
Salam Xədicə xanım. Şəhlə xanım. Alo, eşidirəm. Aha, biz də sizi eşidirik. Xoş gəldiniz. Buyurun, zəhmət olmasa sualınızı səsləndirin. Doktoru salamlayıram. Salam, təravət doktor. Aleykum salam. Doktor, bir sualım var bizə. Bu süni mayalanmada endometriyanın nazikliyi haqqında, bir də uşaqlığın içinin bitişməsi. Uşaqlığın sallanması mı? Xeyr, doktor, uşaqlığın içində olan bitişmələr. Bəlkə spaykalardan söhbət gedir. Bəli, aha, bəli. Bitişmələr. Bəli. Süni mayalanmada mı? Bəli, süni mayalanmada, bir də endometriyanın nazik olması, yəni onun neçə millimetrin altında olmasıdır süni mayalanmada. Yəni onu necə qaldırmaq olar da? Yəni çox nazikdir mənim endometriyam. Tamam. Təşəkkür edirəm, çox sağ olun. Çünki o həqiqətən də düşüklərdən, düşüklərin səbəblərindən biri də endometriyanın çatmamazlığıdır. Endometri nədir? Endo daxili metri qat. Yəni uşaqlığın iç qatının adı endometriyadır. Harda? Deməli mayalanmış döl yumurtası uşaqlıq daxilinə hərəkət edərək transfer edib implantasiya eləməlidir hara? Endometri. Yəni uşaqlığın daxili qatına. Orada yetməməzlik olduqda olmalıdır, o qədər xovlu olmalıdır ki, endometri, o qədər xovlu, bəzən mən öz hamilələrimə baş salıram, deyirəm ki, qızlar, o qədər o xovlu, sanki o köpüklü, şirəli, o qədər belə xəfif, inci, amma şirəli olmalıdır ki, endometri ki, o transfer zamanı, implantasiya zamanı, onu tutub onu yapışdıra bilsin özünə. Amma endometriya yapışqan deyilsə, endometriya yapışqan deməzsən, o istədiyim üç qatlı formada deyilsə, şəkildə deyilsə, əgər o yapışdırmayacaq, o xovlar əmələ gəlməyəcək, o implantasiya olur. Yapışdırmaya gəldikdə geri gəlmişkən yeni bir yöntəm var sanki. Süni mayalanmanı, əgər endometriyumda bir problem varsa, aha, sanki içərdən bir çiziklər atırlar. Bu nə o qədər? Başqa, o başqa, o başqa, o sinyekiyalardır. O sinyekiyalardır, o uşaqlıq içərisində olan sinyekiyaların, pisişmələrin olmasıdır ki, onun gistroskopiya zamanı, gistroskopla onların o rezik də eləyib, onların o pisişmələrini soyub. Yollarını açırsın. Bəli, sanki onları açıb və normal, əlbəttə ki, onu açıb, sonra o adekvat müalicə almalı. Bəzən içərisində gelid olur, bəzən onun içinə udıqa spiral qoyruğuna, bəzən mirena ehtiyac olur, bəzən onun mütləq ki, hansısa bir kurs hormonal müalicəyə ehtiyacı olur o bitişmələrdən sonra qadına ki, onun yenidən resizif verməsin. Həmin xanımın ilə sual verdiyi yəqin ki, çox güman ki, oydu, amma bəzən tək bitişmələrlə asılı olmayaraq, progesteron çatmamazlığından endometriyanın çatmamazlığı olur ki, buna bağlı progesteron hormonu çatmamazlığı uşaqlığın çünki ikinci siklını, lütelial fazanı hormonu progesterondur. O olmadığı zaman endometri yetkin dərəcədə olmadığı üçün bəzən qadınlarımızda hamiləliyin erkən birinci trimestrində düşüklər və yaxud inkişafdan qalmalarına rastlaşır. Məsələn, hamilə gəlir, sevinir, test göstərdi, iki xətti, verdi xəriqəngantropini qanda, hamiləlik var, sevindi, həkimi müraciət etdi, müəyyən adekvat olaraq fol turşusu təyin edirik falan və ikinci dinamik müayinəyə gəldiyi zaman görür ki, inkişafdan qalıb. Və yaxud da ki, döl yumurtası var, embriyon əmələ gəlmədi, inkişafdan qalmış, elə birinci, dördüncü, beşinci həftəsindəki müraciət etdiyi zamanda da inkişafdan qalmış. Burada yenidən biz düşünürük nəyi? Progesteron çatmamazlığı mı oldu? Endometriya yetkin mi olmadı? Yetəri qədər şirəli mi, üç qatlı mı, yetəri qədər qalınlığı olmadı ki, onu qidalandıra bilmədi. Çünki haradan qidalanacaq? Endometriya qidalanmalıdır zaten o deyil. Həmin xanımın dediyi sual zaten yəqin ki, buna bağlı. Amma süni mayalama etdikdə, ondan öncə qadın zaten o planlı şəkildə təfsilatlı müayinədən keçir. Onun endometriyası yoxlanılacaq, onun gistroskopiya daxili problemləri varsa, içərisi bir müayinə olunacaq, uşaqlıq cismi müayinə olunacaq. Onun bir əgər boru faktoru varsa, boruları lazımsa, onların boru sterilizasiyası olacaq. Yəni məncə süni mayalamaya gedən qadın əmin əllərdə olmalı. Yəni onun və endometriyanı daha gümrah, daha istədiyimiz rəqəmlərə çatdıracaq müvafiq dərmanlar var ki, onlardan istifadə edirik. Dəyərli izləyicilərimiz, sual verməkdə də davam edə bilərsiniz, bizimlə əlaqə saxlaya bilərsiniz. 404-1179 əlaqə nömrəmiz, Təravət xanım hələ ki bizimlə bərabər olacaq. Biraz öncə bir izləyicimiz zəng eləmişdi, 49 yaşı var. Təəssüf ki, bir boru götürülüb, digər borusunda da tıxanlıq var. Hamilə qala bilərmi deyə? Onu bilmirəm, onu görməm lazım. Bir boru, əgər yoxsa ikinci boruda tıxanıqlıq varsa, hansı hissəsində tıxanıqlıq var deyə? Çünki uşaqlıq borusunun üç hissəsi var ki, onun hansı ismus hissəsindədir, ampulyar hissəsindədir, hansı hissəsindədir tıxanıqlığa bağlı. Əgər ampulyardadırsa açmaq daha uyğun olur. Amma var bilir müəyyən bir... Var.
əməliyyat var, üsulları var ki, aha, bəli, laparoskopik yolla tutulmuş burnu açılır. Açılması var. Çox zaman onlar, praktik cəhətdən mən düşünürəm ki, çox zaman onlar istədiyimiz nəticəni verməyə bilir. Hı-hı. Amma 49 yaşında varmı, evladı varmı, yoxsa ilkin hamiləlik istəyir? Belə bir məlumatım yoxdur, amma hər halda istəyirsə proqramımızdan sonra bir mənə zəng edə. Əlaqə saxlasın, aha, daha ətraflı olaraq danışarsınız, bəlkə bir yardımcı olar. İnşallah. Və eyni zamanda bəlkə müayinəyə də gələ bilərsiniz, dəyərli izləyicilərimiz. Fəsadlaşmış mamalıq anamnezidir bugünkü gününüzün əsas başlıca mövzusu. Bu mövzu sizin də diqqətinizdədirsə, bizimlə əlaqə saxlaya bilərsiniz, biz də söhbətimizi davam edirik. Əslində qalsa, başlıca bu mövzu ətrafında danışırıq, amma ara sıra sanki mövzudan çıxmış da oluruq. Bəli. Daha nələrə diqqət yetirməliyik? Hansı səbəblər daha var? Miomlar, məsələn, mənim pasientim vardı. O bir neçə hamiləliyin inkişafdan, yox, düşükləri ilə gəlmiş ki, doktor məndə hamiləliyin başa çata bilmir. 20-22 həftəyə maksimum çatdığı hamiləlik həftəsi ilə gəlmişdi ki, anamnezimdə 16 həftəsində düşük olmuş, 19 həftəsində və 22-23 həftəsində düşükləri olmuş. Yəni o qadının müayinəsi zamanı, amma bilirdi ki, onun miomu var və onun müayinəsi zamanı gördüm ki, həqiqətən də onun uşaqlıq boşluğunu deformasiya edən basan intramural çox böyük həcmli düyünü var, miomu var ki, o miomun oradan konservativ miomektomiya edərək, o miomu oradan alaraq o hamilə qaldı və başa çatdırdı. Və yaxud da uşaqlıq boynuna yaxın yerdə, uşaqlıq daxili boynu, uşaqlıq cisminin daxili aşağı segmentində, uşaqlıq boynunun daxili dəri səviyyəsində düyünlər, miomlar ola bilər ki, onlar da nə verəcək, yenə servikal çatılmazlıq verəcək ki, onlar spontan düşüklərə səbəb ola biləcəklər. Bayaq dediyimiz antifosfolipid sindromu çox geniş mövzudur. Gəlin ona bir daha qayıdaq. Nədən? Çünki onlar o fosfolipid sindromu olan qadınlarda, dediyim kimi ki, onlarda laxtalanma aktivliyi sürətlənir və onlarda o tıxaclar, plasentada tromblar əmələ gəldiyi üçün onlarda hamiləliyin spontan düşüklərinə səbəbkar olur, gistozlara səbəbkar olur. Gistoz nədir? Gistoz bu dəqiqə ən çox yaşadığımız, daha tez rast gəldiyimiz böyük bir patologiyadır. Bir patologiyada ki, həqiqətən də onunla çox böyük ağır fəsadlarla üzləşir, hətta ana ölümü belə verə biləcək bir diaqnozdur ki, bununla bütün ginekoloq, dünya ginekoloqları bununla mübarizə aparır. Hamilələr zamanında əgər müraciət edərsə, bəzən hamilə gəlir, deyir ki, doktor, məndə hiss edirəm ki, barmağım üzüyümdən gec, yəni çətinliklə çıxardıram. Ayaqlarımdakı ayaqqablarını zorla giyinib, zorla çıxardıram, məndə ödəmlər əmələ gəlir. Şişkinliklər yaranır. Bu ilkin xəbərçilərimizdir bizim. Yəni, burada mütləq verməliyik nə? Koloqoqrama. Mütləq verməliyik fosfolipid sindrom markerlərini yoxlanmalıdır. Silgin mümmü analizi, Oldrich sınağı və çəki izlənməsi, qadının çəkisini izləyərək. Birinci, əlbəttə ki, ödəmlərlə başlayıb. Sonra əgər o buraxılmış etap oldu müayinəyə gəlmədi qadın və ikinci olaraq nevropasiya ilə rastlaşacaq. Nevropasiya zamanı nə olacaq? Zirikdə zülalı, proteinuriya, hipertenziya, təzyiqin yüksəkliyi və aşağı və yuxarı ətraflarda ödəmlərin olması. Əgər bunun da zamanında gəlmədi halda və yaxud da ki, qadın müalicəyə tabi olmadı, artıq olur nə eklemsiya, preeklemsiya və eklemsiya ilə rastlaşırıq ki, bunlar da Allah qorusun olmasa çox böyük nəticə, tromblar əmələ gətirir, hətta ağciyər tromboemboliyası verə bilir, qadının görməsinin zəifləməsi və ya tamamilə tutulması körlüğü ilə nəticələnə bilir. Yəni, o torlu qışanın damarlarındakı tromb əmələ gəlir, qadında görmə zəifliyi başlayır ki, doktor, mən görə bilmirəm. Gözümün önündə baş ağrıları, ürək bulanma, qusmalar və həmin, əlbəttə ki, nə edəcəyik? Ya qadın təcili olaraq əməliyyatə alınacaq və yaxud da ki, təbii doğum induksiya yaradaraq vaxtdan qabaq doğuş yaradacaq ki, ananın sağlamlığı naminə, ananı qorumaq naminə hamiləliyi özümüz onu dayandıracaq. Bu da əlbəttə ki, həmin fəsadlaşmış mamalıq anamnezinə aid olan böyük problemlərimizdən biridir. Telefon xəttimizdə daha bir tamaşaçımız var. Hər vaxtınız xeyir olsun, xoş gəldiniz. Xədicə xanım, salam. Salam, xoş gəldiniz, Sevinç xanım. Xəzə xanım, sizə təşəkkür edirik ki, yenə bizim gözəl yüzlü doktorumuzu çağırmışsınız, dəvət eləmişsiniz verilişinizə. Tərvət xanım da salamlayıram. Salam. Tərvət xanıma bir sualımız var. Tərvət xanım, məndə prolaktin deyilən bir hormon yüksəkdir. Bir də məndə turbalıqlarda ötürücü qabiliyyətim deyirlər zəifdir, dəndi yox deyiblər. Onu, yəni mənim bir uşağım da var, bir 15 yaşında bir qızım var, mən üçün hamilə qala bilmirəm. Yəni mənim ikinci dəfə hamilə qalma şansım var mı?
Şans həmişə var qadında. Allahdan ümid kəsilməyəcək və əlbəttə ki, vəsili olaraq biz də sizin yanınızda hər zaman demişəm ki, lazımın zamanında müraciət etdikdə fayda görəcəksiniz qızlar. Zamanında müraciət etməyəndə əlbəttə ki, siz də üzülürsünüz, biz də üzülürük. Prolaksin nədir? Prolaksin süt hormonu. Aha. Süt hormonudur ki, o sonsuzluğa səbəb ola bilir. Çox yüksək rəqəmlərdə, çox yüksək, o birincisi onu ifraz edən nədir? Onu ifraz edən hipofiz vəzidir ki, beyində hipofiz vəzinin məhsuludur. Beynin məhsuludur, yəni bu hormon. Və hipofizin və bəzi qadınlarda onu yaradan və yaxud da onu artıran səbəblər var ki. Nədir o səbəblər? Onun səbəbi bakterioloji və yaxud da virus olan səbəb ola bilir, genetik meyillilik ola bilir, tiroid, hipotiroidit səbəbkar ola bilir, prolaksinemiyanın onun artmasına səbəbkar ola bilir. Sonra onun stres, konflikt, əsəb gərginliyi, bu yarada bəli, artıra bilir. Yəni bunlar bir neçə səbəb və yaxud da ki, bir neçə uzun müddətli qəbul etdiyi tabletlər, hansılar? Kontrasepsivlər və hipertenziyası olan qadınların daim içdiyi hipertensiv dərmanlar. Bunlar prolaksinin artmasına, prolaksinemiya səbəbkar ola bilirlər. Bəzən görürsünüz ki, onun yəni kontroldə bilgisayar tomoqrafiya, kompüter tomoqrafiya edirik. Kompüter tomoqrafiya zamanı uzunsov beyin mütləq ki, müayinə etmək lazımdır və orada uzunsov beyində adenomalara rast gəlirik. Aha. 10 millidən kiçikdirsə o mikroadenoma, əgər 10 millidən yüksək rəqəmlərdədirsə makroadenoma sayılır və onun izləmək adətən xoşxəstəlik yönümlü olurlar onlar. Çox-çox nadir hallarda onun böyük bir həcmdə, böyük bir rəqəmlər həcmində böyüdüyünə rast gəlir. Çox nadir hallarda və adətən onlar çox qorxur qadınlar, görür ki, ağlayırlar ki, məndə şiş var deyə. Düzdür, törəmə sayılır, tumordur da, törəmə sayılır. Beyin törəməsi uzun sov beyin, amma ki, o xoşxəstəlidir, onun bir əngəl, bir adətən o yəni praktikada o yəni onkoloji bir problemə çevrilmir bu adenomalar. Sadəcə onun dərhal əməliyyat almalı doğru düzgün deyil. Müalicə müddətində görür ki, dinamikada itdi. Kiçildi rəqəmlər adenoma itdi. Bəzən isə rəqəmlər artırsa əgər, artıq o əməliyyata alınır. Çox asan 20 dəqiqəlik əməliyyatdır ki, adenoma oradan xaric olunur və qadındakı bütün sindromlar itir. Adətən süd gəlməsi hamilə deyil, laktasiya dövründə deyil qadın, amma deyir ki, doktor, mənim süd vəzimə daim süd gəlir. Amma elə olur ki, hamilə qalıb, amma prolaksinin rəqəmləri o qədər yüksəkdir ki, onu da müalicə etmək lazımdır. Çünki o ya verəcək düşük, ya da doğulacaqsa uşaq əngəlli uşaq doğulacaq. Çünki mütləq sinir sisteminə təsir edəcək bir hormondur. Onu, yəni, zamanında onun müalicəsi var qızlar. Onun müalicəsi var, onun müalicəsini eləyirik. Hamilə qalır qadınlar və yaxud da ki, hamiləlik istəməyən bir qadın, prolaksinemiyanı problemi varsa, prolaksin yüksəkliyi varsa, mütləq həkimə müraciət eləyir, müalicəsini alır. Hamiləlik dövründə bu aşkar olunursa, bir müdaxilə edə bilir zaten mi? Zaten hamiləlik müddətində prolaksin həmişə yüksək olur. Aha. Bu normaldır. Progesteron, prolaksin, bəzi hormonlarımız var ki, onlar yüksək pik rəqəmlərdə olurlar ki, bu normal bir şey. Qadında hamilə olan qadın nə olur? Süd axarları genişlənəcək, ana laktasiya dövrünə, yəni uşağın ruhusu Rəbbim dünyaya gəlməmişdən öncədən verir. Görsün ki, 6 ayını, 7 ayını da artıq qadındır ki, doktor, məndən süd axır. Bu normal bərəkəti gəlir uşağın əlhəmdülillah. Ancaq onun rəqəmləri çox yüksək olanda artıq onu da biz müalicə alırıq. Sadəcə bir dənə nəyib olacaq. Onu içdiyimiz dərmanlar, bromkripsin kimi dərmanlar və ya onun analoqları olan dərmanlar qadınlar tam axıra qədər içə bilmirlər. Nədən? Aha. Çünki onlar çox yan etkilər verirlər. Ürək bulanma, baş gecələnmə, qusma, çox pis təsir. Amma belə bir ziyan olmur, elə mi? Bəzən atırlar qızlar dərmanı. Tam axıra qədər içə bilmirlər. Hətta hamilə olmayan zaman belə hamilə olmayan qadın belə o müalicəni dərmanla tam axıra qədər içə bilmirlər. Yeganə olan dosinyek tabletkasıdır ki, həmin bu yan etkini bir qədər zəif verir və onu axıra qədər qadınlar içə bilirlər ki, daha çox ona müraciət edirik biz. Xədicə xanım telefon xəttimizdədir. Hər vaxtınız xeyir olsun. Xoş gəldiniz. Alo. Xoş gəldiniz. Hər vaxtınız xeyir. Salam Xədicə xanım. Salamlayıram sizi də. Tərəfə xanım. Xədicə xanım. Doğrudur. Necəsiniz Tərəfə xanım? Çox şükür. Siz zəng etdiniz səyalayam. Can, sizi yenə görməyimə çox şad oldum. Biraz gec qoşuldum Tərəvət xanım efirə. Mənim bir sizə sualım olacaq. Bilmirəm, sizin bugünkü mövzunuzla nə qədər əlaqədardır. Mənim bir problemim var. Eroziya var məndə Tərəvət xanım. Ümumiyyətcə eroziya ilə bağlı sizdən məlumat əldə eləmək istəyərdim. Bir də onun müalicəsi var mı, yox mu? Mən bildiyim qədər onun müalicəsi yoxdur. Yəni onu yandırmaq. Bəli, yəni mən bildiyimə görə
onun müalicəsi yox. Ümumiyyətlə yandırmaq, onun bir fəsadları varmı, yoxmu? Yəni bu barədə istəyərdim mənə məlumat verəsiniz. Çox sağ olun. Var onun müalicəsi var, Xədicə. Əlbəttə ki var. Eroziya nədir? Yara, xora. Bəli. Onu yaradan səbəblər var. Onu ya yaradacaq genital virusdur, və ya da ki genital iltihabdır. Ki o iltihab hesabına, genital virus hesabına orada selgin çox artması və uşaqlıq boyunun sehli qışasının degenerasiyası, yeyilməsi bizim deyilir isə, yeyilərək ona xoranın yaranın əmələ gəlməsi də eroziya. Dəvət xanım, həkim kontroluna getməzdən qadın onu bilə bilərmi, hiss edə bilərmi ki, bu problemlə var? Kontak qanaxmaları olacaqsa, yəni cinsi əlaqə zamanı kontak qanaxmaları olacaqsa, onda müraciət edir. O artıq o gecikmiş periyoddur. Ümumiyyətlə, daha ərkən zamanlarda 6 aydan bir qadın ginekoloqa müayinə etməli, ildə bir dəfə ultrasiyas müayinəsindən keçməli. Bu normal bir rutin müayinədir. Mm-hmm. Rutin, yəni hamıya tələb olunan, bir problemin sıxıntısı var, şikayəti var deyərək yox, sadəcə özünüzə bir zaman ayırmalı. Bunu hər dəfə deyirəm ki, özümüzə bir zaman ayırmalı, sadəcə şikayətimiz olmadan belə bir kontrola getmək lazım. Mütləq. Mm-hmm. Əgər qanamalar, kontakt qanamaları varsa, artıq burada ilk növbədə nədən şübhələnirik? Artıq burada eroziyadan şübhələnirik ki, o da zaten bir ginekoloji müayinə zamanı, vaginal müayinə zamanı o aşkarlanır və onun sonradan artıq ya biopsi, kolposkopiya, afgental yaxma, papiloma virus, HPV bu skriningləri verib yoxlayaraq və mütəmadi, yəni adekvat hansı nə çıxacaqsa ona uyğun olaraq ki, müalicəni alacaq. Müalicədən bəzən olur ki, cütlük müalicəsi alır, partnyor müalicəsi alır qadın. Çünki ola bilər ki, genital virus da onu törədən və genital virus varsa, mütləq partnyor bəli, o müalicəni də almalı. Hər ikisinin müalicəsi sonunda onu mən kriyodestruksiya eləyirəm. Ən çox onu tövsiyə edirəm. Koagulyasiyanı yox, bir qədər o asipik hüceyrələri daha çox proqressivləşdirdiyinə görə mən ona və tək mən yox, bir çox artıq ginekoloqlarımız, dünya miqyasında ginekoloqlarımız artıq onu koagulyasiyaya yox, kriyodestruksiya eləyirlər ən çox. O da kriyodestruksiya nədir? Duru azotla onun dondurulmasıdır ki, mənfi 140 dərəcə ilə kriyazon cihazı ilə onun destruksiya olunmasıdır, dondurulmasıdır. Dondurulmadan sonra həm çapıq vermir, o biz deyirik ki, malı invaziv, yəni daha az travmatik bir üsuldur ki, orada çapıq əmələ gəlmir. Bəzən yəni, sual verir, doktor, mən eroziyamı siz mənim yandırdınız, mən yenən hamilə qala biləcəyimi? Düzmü? Və yaxud ki, o bəlkə səlişə çevrilə bilərmi? Bu kimi suallardır. Doğuşda məndə açılış gedəcəkmi? Bəzən eşitmişəm, görürsünüz ki, mənim informasiyama görə o müalicə olunmayan bir. Amma doğru düzgün informasiya deyil ki. Şey doğru, i̇ndi ola bilər ki, haradansa kimdənsə informasiyanı alıbdır, amma doğru düzgün informasiya almayıbdır. Məndə bir pasiyentim vardı, onu hamilə qala bilmirdi. Birinci ilə sonsuzluqla yaxınlaşmışdı mənə. Müalicə müddətində hamilə qaldı, bir balamız oldu. Oğlumuz oldu. İkincidən yenidən gəldik, doktor artıq bilgibdir, mən yenidən hamilə qalmaq istəyirəm. Yenidən o müayinə olundu, yenidən müalicə aldı. Birincidən alınmadı, ikinci müalicəmizdən hamilə qaldı. Bir gün mənə zəng etdi, doktor, mən çox bir pis iş görmüşəm. Nə etmişsə, mən salitek tarbitika içərək hamiləyimi sonlandırmışam və qanama mənim qanamam var, mən acil sinyalıza gələcəm. Nədən etdin? Və belə informasiya aldım ki, oğlum var, bunu hesabladılar, dedilər ki, bu qızdır və mən qız olduğuna görə, oğlandır, yenidən oğlandır və mən oğlan cinsində artıq övlada sahib var, övladım var, sahibəm deyə bunu istəmədim. Sənə kim hesabladı? Qonşu hesabladı deyəndə üzüldüm ki, amma etməyin ya, olmaz. Birinci, verilən cana dəyməyə bizim heç birimizin haqqımız yox. Onu verən can, Allah da o verən canı. Və sən artıq hamilə istəyərək gəlmişdin. Yəni, doktor, mənə macid hamilə qalın. Və qonşunun hesabı ilə, qonşun həkimmi? Dedi, yox, çox gözəl bir aşbazdır. Aşbazın müalicə çox gözəl. Çox həqiqətən çox belə üzücü bir şeylə nəfər. Nədir ki, bu hesablama yolu ilə nə qədər dəqiq bir məlumat əldə etmək olar? Hesablama yəni, yolu ilə mən onu tövsiyə etmirəm, Xədicə xanım. Birincisi, biz ki, mən iman əhliyəm və Allahın verdiyinə mən həmişə həmd olsun deyib şükür etmişəm. Allah xeyrini nə verəcəksə, onu götürmək lazım. Mən oğlan istəyirəm, qız istəyirəm, bir şey varmı? Allah nə verir, sağlam. Tibdə ümumiyyətlə, belə bir hesablama nə qədər doğru düzgün sonuçlar verə bilər bizə? O qədər onun yanıldığının rastına gəlmişik ki, və ona görə mən Allahın işinə qarışmayacağım, Allah verənə şükür edəcəyik.
Məncə də. Əslində bəndənin bu doğru düzgün bir seçimi adımı deyil. Doğru düzgün deyil. Müasir təbabət o qədər müasirləşib ki, artıq. Elementar olaraq ultrasəs müayinəsində getdikdə bir çox hamilə qadınlar hətta görüntüləri belə yanlış görüb də, yanlış diaqnoz qoyan insanlar bilir. Var. Məndə bir gündə 3 Aynur Qasımova əməliyyatı vardı. 3 pasiyentimin eyni soyadda, eyni adda əməliyyatım vardı. Çox maraqlı. Üçü də eyni adda, eyni soyadda idi qadınlar. Bəli. Və hansı daha çox diqqətimi cəlb eləyən o 40 yaşında qadın idi, 47 yaşında yoldaşı idi, ilk övladları idi. Bir neçə uzun illik sonsuzluqlarından nəticəsində birinci övladına sahib olan bir günləri idi və mən onu əməliyyat eləyəndə hətta zaten xəstə spinal anesteziya altında idi deyə hər şeyi eşidirdi, bilirdi və uşağın dünyaya gələcək anını gözləyirdi. Və mən uşağı xarici etdikdən sonra deyəndə ki, təbrik edirəm, sənin oğlun olub, dedi ki, yox, mənim qızım var. Dedim, oğlun olub, dedi ki, doktor, mən bu sonsuzluq 11 ilin sonsuzluqdan sonra olan övladımdır deyə, mənim getmədiyim həkim qalmayıb, getmədiyim ultrasəs qalmayıb, hamısı mənə deyib ki, qızdır. Biz də hamısı pembə rəngində almışıq. Amma sənin oğlun olub. Yəni, olub, sağlam olsun, hətta ultrasəs belə səhv eləyə bilir. Ultrasəs belə görməyə bilir. Ən gözəl, İlqar Qafarov çox bəyəndiyim ginekoloqlarımızdan biri, çox hörmət etdiyim dəyərli həmkarımdan biridir. Bir dəfə bir postunu gördüm ki, cinsiyyət hesablamasının ən gözəl nəticəsi, ən doğru, düzgün, obyektiv nəticə doğuş. Doğuşdur, doğrudur. O qədər gildim və dedim, alqışladım ki, həqiqətən, doğum, Allah verinə şükür. Sağlam oylada sahib olan yetəri bu. Məncə də. Çünki həqiqətən elə o qədər insanlar İndi var ki... İndi Xədicənin dediyi kimi, göz ki, düzgün doğru informasiya almayıbdı. Görürsünüzmü? Yəni, həkimdən alın informasiyadan nazırından. Bir də bu tamponlarla bağlı çox qısaca bir dərdin bir fikrinizi söyləyəsiniz. Ha, bəzi həkimlər söylür ki, bu ümumiyyətlə çox yanlış bir şeydir. Doğru. Çünki bəzi ədəbiyyat var, bəzi ədəbiyyat... Sovet dönəmindən, hətta mən xatırlayıram, o zaman uşaq idim, yəni eşidirdim analarımızdan, böyüklərimizdən ki, həkimə getdim, müəyyən bir iltihabi proses var, tamponlarla müalicə olunurdu, amma bugün bəlli olur ki, tamamilə səhv bir yanaşmaymış. Doğrudur mu? Düz, ədəbiyyat, biz necədir, Xəci xanım, gəlin, mən real danışam, səmimi olacağım, çünki zaten həmcə səmimiyyəti sevmişəm. Bir var nəzəri, biri var praktik. Doğrudur. Çünki nəzərdə deyilir ki, qanama varsa hamilikdə onu qoruyucu müalicə yazmaya, deməli, o sağlam, doğru, düzgün hamilik deyil, vücud ondan onu atmaq istəyir və ona izin verək, heç bir şey etməyərək, sadəcə nəzarət edərək, salacaqsa salacaq. Yəni, bu doğru hamilik deyil deyə, nəzəri bunu deyir. Amma biz edirik, nə qədər uşaqlar sağaltmışıq, nə qədər hamiliklər sağaltmışıq, nə qədər başa çatdırmışıq, ana sevinib, övlad dünyaya gəlib, inanın mənə, heç bir fəsadı da yox, əngəli də yox, normal. Amma nəzəri deyir ki, eləməyin, bunu olmaz, bunu olmaz, bunu olmaz deyə deyir. Praktik cəhətdən həkim görürsə ki, effektini verirsə, ondan yapışacaq, nəzəriyyədən yox. İnanın mənə ki, bu belədir. Həqiqətən bu belədir. Çünki vaginal sana siz dediyiniz kimi, bəzən elə olur ki, elə bir iltihab var ki bu qadında, ümumi müalicə ilə bu sağalmayacaq. Buna mütləq yerli müalicə lazım, yerli sanasiya lazım, tağlar açılmalı, tağlar yuyulmalı, tağlar təmizlənməli. Yəni, bu olmadığı zamanda qadın risizif verəcək. Deyirlər ki, olmaz, mən də oxumuşum ədəbiyyatə ki, olmaz, amma effektini görürəm deyə mən ondan heç zaman imtina etməmişəm və davamlı olaraq da mən tövsiyə edirəm bunu. Və bir də əvvəz elə söylənilmir ki, həkimlər Allahdan verilən xüsusi bir fitri, bir istedaddır. Onlar özəl seçilmiş bir insandılar, həqiqətən. Və burada sanki 6-cı hissin də qüvvəli olması çox önəmlidir. Və bir çox hallarda olub ki, nəzəriyyəyə əsasən tutaq ki, hər hansısa bir pasiyentə artıq müdaxilə olunmalıdır, amma o müdaxilə necə olunmalıdır? Və həkimin hissiyatından, nəzəriyyəsindən, eyni zamanda praktikasından irəli olaraq... Xəstələr mənə deyəndə ki, doktor, sizə təşəkkür edirəm və sizsiz mənim bir günüm olmasın sözünü deyəndə... Ünvanına söyləncə ən böyük... O mənim böyük bir şərəfdir. İnanın, mənim onlara anındaca deyəcəyim sözüm olur ki, mənim bir günüm sizsiz olmasın. Nədən? Çünki həkimin həkim kimi formalaşması xəstələrdir. Əlbəttə. O qədər, yəni bir gecəni o yuxusuz qalırsan, deyirsən ki, mən bu xəstəyə bəlkə bunu etməli idim ki, bu
nəticə verəydim. Doğrudur. Və sabah durum gedim buna, bunu yo bunu təyin edim ki, orada bəlkə bundan nəticə ala bilim. Doğrudur. Neçə sonsuzluq müalicə eləməlisən, neçə düşüklərin qabağına almalısan, neçə hamilik böyütməlisən, neçə hamiliyin sonunda doğuşların aparılmasının belə özü praktik cəhətdən hər həkim adekvat olaraq ayrı-ayrı individual doğuşa yanaşması var. Bir də görsə, elə xəstə həkim var ki, o tələbkardır doğuşda. Eləsi var ki, yumuşaqdır doğuşda. Gözləməni daha çox, gözləmə taktikasını daha çox üstünlük verir. Eləsi var ki, tələsdirir və yaxud da ki, risk edə bilir. Və yaxud da ki, yəni çox adekvat olaraq, individual olaraq yanaşması var. Və həkimin, bax, bunu etsəydim, bunu olardı, sonsuzluqda bunu nəticədə aldım, bunu bu xəstəyə də eləsəm, nəticə vermədi, bunu etməyəcəm, bunu daha çox, bundan effekt almışam, bunu. Yəni, həkimin həkim kimi formalaşması praktikadır. Yəni, təcrübədir. Təcrübədir həkimi, həkim kimi formalaşdıran, yaxşı həkimi təcrübələndirən, formalaşdıran xəstələrdir. Fizioloji və patoloji. Daim fizioloji xəstələrlə həkim formalaşmayacaq. Yəni, mənlik deyilsən, sən get başqa həkimə deyəndə, onansa özündən daha böyük bir karifoy həkimə müraciət et, gənc ikən müraciət et və onu birlikdə, onu konsilium eləyərək nəticəni gör və ondan bir təcrübə al. Və yaxud bilmirsənsə, bilmirsənsə, utanma çəkinmədən, yəni həkimə, mən həmişə demişəm qızlara ki, mən özümlə o qədər mənə öyrədənlər var ki, müəllimlərim var ki, hələ də indiyənə qədər də mən onlardan öyrənirəm, indiyənə qədər də zəng edirəm, soruşuram, o qədər onlara borcluyam, bizə də öyrədənlər və onları da öyrədənlər var, mən onları buradan da salamlayıram, həkimlərimi, müəllimlərimi, mənə öyrədənləri, indiyənə qədər mənə formalaşdıran xəstələrimə minnətdaram, onlara minnətdaram və həqiqətən də praktika başqa bir şey. Nəzəriyyə başqa bir şey. Çox razım. Bir də bir insan olaraq da individual bir yanaşma lazımdır. Çünki hər hamilə qadına fərdi yanaşmaq lazımdır. Hər hamiləlik də fərqlidir. Doğru. Təki sona qədər... Hətta bir bədəndə hamilik belə fərqlidir. Yəni? Bir bədəndə belə hamilik belə fərqlidir ki, birincini normal problemsiz dünyaya gətirən hamilə qadın, görürsünüz ki, ikinci hamiləyində patologiya var. Doğru. Ya görürsünüz ki, təzi hipertensiya tapdı xəstə, ya gestasyon şəkər tutdu xəstə. Doktor, məndə birinci də yox idi, irsimdə belə şəkərli diabet yox, bu gestasyon şəkər narahat olma, amma birinci də olmayıb, ikinci də nədən olub, yəni olur. Yəni... İsmailın rayonundan bir zəngimiz var, Azədə xanım, xoş gəldiniz. Xoş gördük, salam, salam. Həkim də salamlayıram. Aleykum, salam Azədə. Mən 5 ildir xanım ailə qurmuşam, uşağım olmur. Məndə palçistozdur, antinillər yüksəkdir. Yəni, antimiller 25 olub məndə. O müalicə ilə düşüb 14-də. Yəni, palçistoz bir dəfə də əməliyyat olmuşam, 3 ildir. Drilik? Amma follikul yetişmir. Nə əməliyyat olunmuşsunuz? Nə əməliyyat? Bəli, bəli. Bəli. Nəticə yox hələ? Yox, heç bir iğnə də vurulur, göbəkdən də vurulub. Follikul yetişmir. Nə edilir, heç bir cavab vermir bədən. Doğru. Çünki polikistoz, polikistik over deyirik biz. Həqiqətən bu dəqiqə ən çox rast gəlinən problemdir ki, onu mən bağlayıram düzgün olmayan qida ilə. Çünki estrogen dolu qidalarımız bax bu nəticəni verir Xəcixan. Estrogen dolu qeyri-orqanik meyvələr, yumurtalar, o broiler toyuqları, hovuz balıqları, yəni o qədər estrogenlə dolu qida ilə qidalanırıq ki, qidalanırıq ki, gənc oğlanlarımızda zəiflik və gənc qızlarımızda polikistik over. Amma ola bilər irisi də faktor burada əlbəttə ki rol oynayır. Çox rast gəlir. 10 qadının 5-i inanın mənə ki, sonsuzluqla müraciət eləyirsə, 10 qadından 5-i polikistozla yaxınlaşır. Süni mayalanma ilə mı da mı? Yəni hamiləyə edilməyəcək? Sonuç süni mayalanmadır zaten bu qadınlarda. Bir də donor yəqin ki yumurtalı yoxsa? Donora ehtiyacı olmur bəzi. Donora ehtiyacı olur. Antimiller rəqəmləri aşağı olanda olur. Antimiller rəqəmi göstərir ki, xanımdır yüksəkdir. Əgər antimiller rəqəmi 2-4 arasıdırsa, orada həmin qadından yumurta hüceri almaq mümkündür. Amma 2-dən aşağı rəqəmlər isə 1-0 üstü rəqəmlər isə artıq burada ancaq donordan söhbət gedəcək ki, artıq donor, yəni... Xəttəsiz mi, yoxsa vidalaşdı mı izləyicimizlə? Hər halda yaşını da soruşardıq, hər ehtimala qarşı, əgər imkan varsa, bir həkim nəzarətindən keçsin, bəlkə də indiki halda bir müayinəsini bitirsin,
yumurta hücrələrini dondursun, daha sonra bəlkə sönüm mayalanmaya ehtiyac olarsa onu mu etdirsin? İndidən edə bilər, nədən sonradan sonraya saxlasın ki? İndidən, yəni normal vaxt itirmədən. Vaxt itirmədən. Daha doğrudur, düzgün seçim seçmək lazım. Çünki həqiqətən bu qədər inkişaf eləyib ki, Tərəvət xanım, hər halda siz bu işin peşəkarısınız, siz daha yaxşı söyləyərsiniz. Və bugün hətta həqiqətən də sonsuzluğa son deyə biləcək bir zamanı gəlib çatmışıq. Əlbəttə, müxtəlif səbəblər var. Sadəcə doğru ünvana getmək və doğru həkimi seçmək mənə gəlir ki, ən böyük şansdır bizim üçün. Həcə xanım, bu dəqiqə hamilə qalmaq elə bir problem deyil. Hamilə qalıb sağlam uşağı dünyaya gətirmək daha çox böyük problemdir. Çünki dedim ki, o qədər düşüklər, o qədər spontan inkişafdan qalmalar, spontan düşüklər, antenatal ölümlərlə rastlaşırıq ki, bu dəqiqə. Yəni, ona görə də daha çox bugünkü mövzumuz, bax, bu gözəl bir mövzudur ki, qadınlar zamanında müraciət etsinlər. İnkişafdan qalmış hamilik və ya da ki, donmuş hamilik deyirik buna. O, ola bilər ki, ilkin həftələrində, ola bilər ki, hansısa bir böyük həftələrində birdən-birə bir kontrola gəldiyi zaman, bəzən göz qadın deyir ki, bu yaxınlarda bir iki Nigar yaxınlaşdı mənə, pasientim. İnstagramda ikisi də aktiv izləyicimdir, ikisinin də adı Nigardır, ikisinin də eyni bir ay fərqləri olaraq birinin doğumda övladı ölmüş, üzülmüş, o birisinin doğuma az qalmış günlərində birdən-birə gedərək görmüş ki, antenatal ölüm, yəni uşağın bətin daxili ürək dönməsi yoxdur. Gəlmişlər, hər ikisi üzülmüş halda ki, doktor, biz sizi izləyərək bir tanış olduq və sizə eyni gündə gəldik. Eyni gündə qapıda da onlar bir-birlərlə orada rastlaşdılar və oturduq, xeyli söhbət etdik. Görürsünüz ki, deməli, o hamilədə, Nigarın birində 36-37 böyük həftəliyində antenatal ölümlə rastlaşmış. Birinci ilkin hamili sağlam qadın, 20 neçə yaşında, yəni bir problemi olmayan, yəni doğru düzgün mühitdə yaşayan, qidalanan, gözəl bir gənc, şəhərin içində yaşayan bir qız, qadın və göz ki, həftəliyin doğuma yaxın qalmış, bir neçə həftəsi qalmış doğuma antenatal ölümlə rastlaşmış. Yəni, birdən-birə gəlmiş ki, ürək dönməsi yoxdur dönün. Burada nədir? Yəni, fəsadlaşmış mamalıq anamnesi. Deməli, nəsə bir problem olmuş, nəsə bir sıxıntı olmuş, ya orada ya laxtılanma mı olmuş, ya fosfolipid sindrom problemi olmuş, bilmirəm ki, ya qan dövranda, plasentar cif qan dövranda pozulma mı olmuş. Yəni, uşaqlıq doplerometriya. Doplerometriya nədir? Ultrasəs müayinəsi bizə nə verir? Hər zaman bətində olan dölün inkişafı haqqında, dinamikada olan inkişafı haqqında məlumat. Doplerometriyanı mən hər zaman tövsiyə edirəm hamilələrə ki, 24 həftəsində, 23 həftəsində mütləq doplerometriyadan keçməli. Bu, ana, cift, döl haqqında, döl, qan dövranındakı sürət axını haqqında bizə verən informasiya verən yeganə, gözəl bir müayinə metodudur ki, bundan imtina edir çoxları, etmirlər. Amma etməmiz daha doğru düzgün ki, orada sürət axınında bir emmə mi var? Əgər zikrasik emmə rastlaşırsa, deməli, o bizə xəbərçidir. Deməli, qabaqda hansı bir gistos, hansı bir patologiya bizi gözləyir. Ginekolog dərhal onu 2 həftədən bir ən azı sidik müayinəsinə göndərəcək. Bir laxtalanmanı verəcək, bir onun qarşısını alacaq və əvvəldən o predvesiya xəbərçiləri alaraq onun qarşısını ala biləcək və zamanında antenatal ölümlə rastlaşmayaraq zamanında hamiləliyin sonlandırıb hansı həftəsində diri uşağa sahib olmağına nəticə gətirib çıxardacaq hamiləni. Bir izləyicimin daha bir sualı var. 3 keysəriyyə yolu ilə dünyaya evlad gətirib, 4-cünü hazırlaşır və ümumiyyətlə bu təhlükəlidirmi? Bir qadın... Yox, nədən? 4-cü keysəriyyə əməliyyat eləyə oluna bilərmi? 5-ci də mümkün. Aha. Bəli. Sonuncu doğuşu 4 il bundan əvvəl oldu. Olsun, nə gözəl. Olsun, var. 4-cü keysəriyyə kəsiyi də etmişəm. 5-ci keysəriyyə hamilələrimiz də var. Çünki fikirləri çox yayılmışdı. Amma o əvvələr idi. 2 və yaxud da ki, 3-cü əvvələr idi. Yəni, o keçən bir içimizə mən bir balaca cümlə ilə ona yaxınlaşdım, söylədim onu. Əvvəlki təbabətdə karporal orta kəsikli edəndə orada o bitişmə bir qədər zəif olur və çapığın daha erkən açılmasına rastlaşdığına görə əvvəlki həkimlərdə hamiləliyi cərrahi doğumu, 2 cərrahi doğumdan sonra artıq sterilizasiyanı təklif edirlər qadınlara, boruların bağlanmasını. Amma indi orta say miqdarı yox ki. Aşağı segmentdən kəsik apardıqdan sonra o cərrahi metoda biz artıq müraciət etdikdən sonra orada say rəqəmi yox. Qadın 3-cü kəsir kəsiyi ilə də, 4-cü kəsir kəsiyi ilə də, 4-cü uşağına, 5-ci hətta cərrahi doğuma gedib 5 uşaq sahibi ola bilir. Bu qədər. Biz bugün fəsadlaşmış mamalıq anamnezindən danışırıq, dəyərli izləyicilərimiz.
Tərəvət Məmmədov proqramımızın qonağıdır. Çox maraqlı ki, Tərəvət xanım, siz bizim proqramımızda qonaq olarkən o qədər telefon zənglərimiz var ki, əvvəla təşəkkürlərə görə mən bizim izləyicilərimizə minnətdarlığımı bildirmək istəyirəm. Bu vaxtda biz bu haqda qeyd etdik ki, bir həkimin ünvanına söylənilən təşəkkürlər, xoş sözlər mənə elə gəlir ki, dünyanın ən böyük hədiyyəsi ilə bərabərdir. Bu artıq o deməkdir ki, həkim həqiqətən də öz missiyasını doğru düzgün icra edir. Hansı peşəyə sahib olur olsa gərəkli olması lazım insan. Doğrudur. Hansı peşəyə sahib olursan ol, gərəkli ol. Gərəkli olman sənin faydalı insan olman deməkdir. Daha bir tamaşaçımız xəttədir. Aytaç xanım, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir olsun. Mən sizə hamiləliyi ilə bağlı problemi olur. Buyurun. Mənim birinci uşağım ay 7 aylıq ana bətnində qarına suyuğub, mayı, qarın boşluğuna. Qan qrupanız, rezus faktorunuz neçədir? Necə? Qan rezus faktorunuz neçədir? Mənfidir, müsbətdir mi? Müsbət, müsbət. Aha. İki müsbət. İkinci uşağımda əməliyyatla olur, kəsiklə. İkinci uşağımda olub, bir il yarımdan sonra onun da dedilər sağlamdır. Axırda gəldi, 9 aylıq vaxtında oldu. Axırda gəldi, dedi, başında şiş var. İkincisi də bir, üçüncüsünə də indi həkim müalicə yazıb, indi 3 aydır ki, hələ oldu. Bilmək istəyirdim, görə mənim sağlam uşağım olacaq, yoxsa olmayacaq. Canım mənim, neçə yüz gün danışır, Aytac. Gidrops, yəni qarın boşluğundan gidrops, imayənin yığılması gidrops deməkdir. Amma mən bilmirəm. Uşağın qarın boşluğuna. Bildim, amma ikinci övladın sağmı, evdə mi, yaşayır mı? Yox, xeyr, o da. O da qalmadı. Bəli, qalmadı o da. İndi üçüncüyə hamiləsən. Yox, bəs, Aytac, Aytac, bəs səbəb nədir? Həkimlər diaqnoz nə deyirlər sənə? Mənim güclü qan laxtalanmam var. Qanım laxtalanır, qanım qatıdır. Tam elə bugünkü mövzudur. Bugünkü mövzu. Yəni, sən mütləq adekvat, sən boş qarda müalicə olunub, sonra hamilə qalmalısan. Bilmirəm, həkim müalicə yazdı, indi 3 aydır ki, hələ almıram. Uşağım yoxdur, hələ ki. Məncə, tam zamanıdır. Əgər imkanınız varsa, proqramımızdan sonra, bilmək, bax, ekranda da gördüyünüz əlaqə nömrələri, əlaqə saxlayın Tərəvət xanımla, bir məsləhət alın daha geniş şəkildə. Şey çünki, hə. Yəni, bu qədər travma yaşamışsınız, Allah sizə kömək olsun. Sonsuzluğu yox, amma ana olma qabiliyyəti doğru olmayan qadın. Görürsünüz, bax, həmin bugünkü mövzumuzun tam sıf pasiyenti. Hər halda ümid deyirlər üzülməz Allahdan. İnşallah xoş xəbərinizi eşidək. Proqramımızdan sonra mütləq Tərəvət xanımla bir görüşün, bir danışın. Çünki məsləhətə də ehtiyacı var, hətta biraz da psixoloji gərginlik də var. Bu da normaldır, qadın-qadını çox gözəl anlayar və son dəqiqələrimiz qalıb bugünlük yekun olaraq proqramımızda. Fikirləriniz nə ola bilər, nə diləyərsiniz bizim izləyicilərimizə? Birinci növbədə, əgər inkişafdan ən çox rast gəldiyim və bir balaca olsa da qeyd etmək istədiyim bir şey var ki, inkişafdan qalmış hamilik əgər aşkarlandısa, bəziləri onun öz başına döl salmasını gözləyirlər. Dölün yəni öz-özün spontan düşməsini gözləyirlər. Onu etməsinlər. Çünki onlar çox mükəmməl olaraq bir problemlər yaradılar. Necə? Dölün, ölmüş dölün bətnində uşaqlıq içərisində artıq parçalanması baş verir və o parçalanaraq ana qanına sorulması və anada böyük intoksikasiya keçməsi baş verir. İntoksikasiya baş verir və zamanında, hər şeyi zamanında müraciət edin ki, nə bununla rastlaşın, nə də ki, üzülməyin. Aytac, Allah sənə övlad nəsib eləsin. İnşallah. Nailə xanımla da düşünürəm, sabahki mövzumuz çox maraqlı olacaq. O da ki, bizi diqqətlə izləyin. Suallarınız olarsa, sabah bizə yaza bilərsiniz və yaxud da ki, zəng edə bilərsiniz. Və ümumiyyətlə, gün ərzində həkimə ehtiyacınız varsa və bəlkə də məsləhətlərə ehtiyacınız varsa, mənim rəsmi Instagram səhifimi direktə yaza bilərsiniz. Çalışıram sizi doğru düzgün ünvana yönəldim. Sonda təşəkkürlərim olacaq Ledi Şarma. Sizə dəyərli izləyicilərimiz, yaxşı ki, varsınız. Çox sağ olun, Tərəvət xanım. Sizin üzrə təşəkkürlərimi bildirirəm və qismət olarsa görüşəcəyik. Hələlik.